kanala abone olmalı ve bildirişler açmayı unutma. Kimdese var network problem. Bağışla brat. Oh. Neyse demek istiyorum. Prosto demeyin de manası yoktu be. Ne diyorsun yani? This match daha mı bir... Allah bak başka adama bakıram beni vurdu. Şarlat yazar biz böyle tanıdık. Aa başkasını vururam başkası o taraftan ben vururum. Bu ne de? Çit çit. Bu? Çit brat. Muhteşem bir tane. Bir tek onunla çit var. Ay da. O da muhteşem şeydi. Yo. Nice. Sağım önce. Allah 24 tane öldürenler var ha. Ulan iyi niye? Niye dalva dalda oğulursan? O çitti o çitti. İtik o ben anlıyım. Hakkı. Çitti. Oha. Söpüdüm öldürdüm. Uf. Uf. Ramalı serverden ban eleyim bled. Çitti de çitti. Şimdi itik o ben. Hakkı çitti. Yok ben öldürür de ne bileyim. Allah ne bileyim çitse ban eliyor. Çit değilse de ban eliyor farkı yoktu. O ne ter vurdu ahı beni itik o ban. Konkret oynuyor adam. Çit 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 çit. Çit brat vuhu vuhu. Tak gelen oyunu itik o banı kovuruk çünkü hamımızdan güçlü oynuyor. Oyun oynamak olmur ondan. Çit yedi septem çitti septem çitti. Dalbadal ona bak papadan yalar. Yoksa... Şo, kick elədi iti qovan. Niyə mən? Çit var idi, çit. Allahın şəm sihirləsi atsın. Məndə analiz var, məndə analiz var. Gəl isəm bir dəqiqə counter açım, yoxla da. Xeyri yoxdur, xeyri yoxdur. Steam-dən də şikayət eləmişəm səni. Şikayət atırıq ona, hamısı şikayət atırıq ona. Supreme adamdan nə istəyirsən? Supreme adamdan nə istəyirsən? Mən radiantam, nə olsun? Ay yaxşı, niyə kiklədin bu gidin? Sən bizim üçün çox güclüsən, ey brat, səndən oynayamıyorum. Zəif oynayacağım, zəif oynayacağım. Valla zəif oynayacağım. Bir an oynayacağım, sen gel. Ya bak, neyse, bak, sonra ben bir an oynayacağım. Bak, kanka bir an oynayacağım. Onda bir daha şartım var, gözde. Mışkanın sol knopkasına basmıyorsun. O ne oldu da? Bilmiyorum, öz problemim. Mışkanın sol knopkasına baksan, bansan. Sizden oğlum yoksa onlardan? Gel sen bizlerden biz yazdık. Bizden. İtik olan netar koşmasın. Fresh kart mı? Wi-Fi ile brat, Wi-Fi ile. Konuşurum Wi-Fi ile girmiş. Bir an böyle oynayalım. Bir anla oynayalım o bəhsin mən sonra. Bir anla. Bir anla yeter gezersen ben. Oyunda gezersen de gezer. Göze bileğimle de şeyleyim. Bileğim de şeyleyim. Ne olsun göze? Hiç beş başladı. Gözde başladı. Çardasan sen. İtik o olmur, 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 olmur. İtik o ben. Ben. Sen silahı bende at. Sen tapancayla oynuyor. Sen tapancayla oynuyor. Sen silahı... Bir anda tapanca oynayayım. Anda tapanca. Şu. Friendly fire bağlı dileme. Ne pis oldu. Alabarda bu şeydi, B'di. Vaa çoktular orada. Hadi nagarım, ala bir elle. Bir elle oyna bile. Bölümün yaxşı kəllə olar, hiç onun kəllə, rastlıq da kəllə olar, olar. Aktiv eləyə bilərsən, kəll gücünü. Bu ultimate kəllə olar. Bilsən, bizdə 4 dənədir burada super güc, onda 5 dənədir də, 2 elle oynamaq da var onda orada. Aktiv eləyin. Şöyle bile dağda da mı? Öz oyuncusu değil mi? Ödefuz eliyim. Ha öz oyuncusundu. Yaxşı ki dedin Allah. Ha defuz eliyim. Ha? Ha elə desem defuz nədir Allah? Ha denen şeyi poxu götür. Ha ölüb hamı mən adam axtarım. Kimdi bu? Gel gir ağzım. Kimdi bu? Kimdi bu? Ha dayan. Valla mən sizdənim. Seftim nağarsan da gel dayan. Ay dayan tapancayla süper gücü səhv saldım. Öldüm. Çıx qaç. Ay. Ayda. Ölmüsüz hamınız? Septim ne inirsən sən? Nə bilim ala yol axtarırdı. Abi bu nə bu rəhli nədir diskoteka burada? Oyunda nə qədər təzə şeylər çıxıb ola. Bomba bizə daha. Öldüm. Allah rəhmət eləsin.
Bu ne dala ne kış eşi de? Dedim cüya mı sen cüya? Cü yoksa gı? Cü cü. Ha. Öpürüm. Mənim silahım hansı cındır olur adı pardon. Silah ver, tapança ver ha. Ha yox ya. Ənətər oğraş adam sənəsən. Mən də basıram he cini. Göyə bilmirəm nə, nə eləyir c hərfi. Mən qaldım ala. Silahsız atsız özdə. Nə baş verir amıq, nə baş verir. Elə elə fırç eləyir gözüm qaralır. Fırç eləyir gözüm qaralır. Nə dala. Bu nə oyun dala. Qız qaşa qız da öz aramızda. Ay yaxşı, ayıqdı. Bu, bunlar niyə biz öldürür? Bunlar elədilər mə. Bunlar çit deyiz. Vay çit deyiz. Məncə də çit qoşubları. Uddan kimi çit. Görmürsən, canavar zad atırlar. Sən öl. Abi, şey de heyvanat aləmi de bret başdan ayağa. Zoopark de zoopark sahibi bret. Ha görmürəm mi? Düz dururam bile qabağımdan 3 tane quş uçdu. Gözümü kör elədi. Gözümü çıxdı. Elə şey görmürəm bu shooter oyunu yani. Canavar hardan gəlsin bu? Demi. Dedirdə operator istir. Nasana baxlava. Atışın uşaqlar. Bunlar mid gəlirlər ancaq problem ondadır. Midə də biz pikləyən kimi ölürük. Mən də danışıram. Sit dilə Aa, bu dadlar bunlar. Aksettim, çəkir, aksettim, çəkir, xoş edin. Çıxan kimi Şarloda qoydum ya, yazıq oldu. Aa. Aa. Aya bir nəfər geri daha, bir dənə aya gelirsiniz. Bu quş nədir? Bu nə zooparkdır, mən ölüm. Day, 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 day. Oh, bu nə dala? Bu da, bu da. Ay senin güllene s***** Çit var yine çit. He çit idi. Çit. Ha ben noobam, siz niye birinci ölürsünüz hamle? Psycho'ya deyirəm benden biri çıksın, çıkmır. Türkçü meselesinde yani. Orada tekere düştüm, o şey çit idi axı, üstümüze heyvan zat gönderdim. Ben de korktum. Heyvan çiti koşu bana. Beğendim bunu. Geçen sebep bildim. Heyvan zat gelse kaçacağım indiden deyirəm. Ha spike koyuvlar, çıxardım. Ay sağ ol. Difuzda, difuzda. Elə, elə, elə. Difuzda. Davay, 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 davay. Ay heç kəs yoxdur elə də. Ay elə də hamı ölüb. Ha elə, heç kim yoxdur. Banla bunu, banla bunu. Ha axırıncını atıb hələ. Çox rushdırıq, ona görə ucuz bu deyilir. Yoxsa rushdırıq. Ay yox, çit işlədilər ona görə. Ha o da, o da. Görmüsən bayaqdan şey demiş, Psycho, nə yeriyən robot qoyurlar yerə. Yerə robot mən qoyuram. O mən qoyuram səndən. Onda bizdə də çit var. Sən danışma. Bizdə də çit var. Bizimki çit deyil. Onlar da elə. Bizimki orijinaldır. Xiaomi'nin prisosudur. Təzə. Ona bax, ona nə zordur la. Gəldi, gəldi, gəldi sənə. O o hansar o deyirdi? 58 vurdum. Davay, sep. O təqqi nətə girmişdi ora. Gözü kipor öldürdüm ala. O nə tərlədi? Mən silahımı götür. Mən silahımı götür. Çitdi də, çit orada izləmək olur. Çitdi bura. Ay Sefkin, mən silahımı götür. Ay yox, mənim snayperim var da, nə inirəm? Tapancan onu oynayırsan, sən onu istəyir. Düşdüm, onu tapanca ilə vurdum, çünki mənim götüm çatmaz şey vurmağa. Bu arada B-yə gedə bilər, yox. Allah ağzı ilk ya. Ha, ha, davay, davay, davay. Aha. Hədi, vur dana xiyas uçu, poxu. Vur, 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 vur. Vur, vur, vur. Xiyara bax, ara gir də bu. Arxadan gəl, arxadan, yuxarıda duruyor. Vur, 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 vur. Sağ nokta ilə vur, sağ nokta. Teması. Ola, fırda, fırda. Məzələnin, məzələnin, məzələnin. Gəldi, ay, nə varsa? Gəldi, onu niyə vurdu? Nə baş verir? Kura oyuncu. Öldürdüm adamı. Efsanevi Charlotte'u öldürdü neyse. Oy behmez. Bu ne kadar çiçekler ezeyler bunlar? Vol. Aa pox neler patladı götümün altında? Arkada gösterir niye vurmuyorsun?
Çox solunur. O nə idi bu balaca çörək qabı qoydun ora? Oradan adam keçəndə bir-iki orada adam vardı da. Hə, zor bir şeydi. Allah, mən hələ çözəməmişəm. Mən hansı silahla oynaya bilirəm? Sən öldür. Ən qəşəyi vandaldır. Vandalı götürsün. Ancaq van tap gedəcək. Özü də Azəri vandal. Özü də Azəri vandal. Fantomla gedirəm mən. Etatoji. Etatoji, pajalısta. Buna niyə rəhli yersiniz? Ha, it, abi. Valla it sadatlar üstü mən. Sonra deyilsin çit deyil. Bu nədə Allah? Niyə gəlib qorumursunuz? Buranı siz adam niyə gətirsiniz? Orada adam var. Öldürdüm. Əlimdə şey qaldı ya türkün məsəli. Al, it gəl. Salam aleykum. Aleykum əsəlam. Selam aleykum. Hadi vurun, bu titi. Gel ha. Vurun, kuşu vurun, her şeyi vurun. Robota virüs uçuyordu. Ona var hala. Hala bu gücenir, bu niye gücenir? Ha, öyle bile. Hala silahım, pulum da yok değil silah almalı. Ya attım sen, haradasın? Ha silah ver de sen can, hay sağ ol. Anı. Ha öpürüm. Bu çok sağ ol. Pul israfı elədim, ha haberin oldu. Wow. Aaa! Kontrola köşdü ala. Ala mən qalmışam ay bilə. Stöpdüm baba birinci yerdə gedirik. Brat, bilsəm köhnə adətə görə hansı oyunda mən birinciyəmsə oyun uzuruq. Adətlər, adətlər, adətlər. Mən sən deyirəm hər oyun başlayanda hər şey alıram belə zor. Sonra da gedirəm bir güllə atmamış ölürəm. Qızışmamışam elə mən. Çit. Ha bu canavarın içinə bəhməz. Aa. Konkret bot kimi oynayıram. Bitti qovan soldu. Arxadan vurdular. Bir təri 4 nəfəri öldürə bildik ya yani. Çit. Çitli oyunçulara qarşı qazandı.